Emektar artist Metanet İskenderli'nin bacısı Sedaqat İskenderli'nin ocağından evdekilere salam diyeceği. Siz qonaqsız bugünler yoksa ev yiyəsi? Ev yiyəsi. Həm qonağam, həm ev yiyəsi. Şov biznesin ən mehriban və ən istedadlı bacıları bu dəfə mətbəxtə bir araya gələcəklər. Hardasan gəlməyirsən tərənə, bəlkə məni sevməyirsən tərənə. Ailənin ağ bir şeyi Həqiqət xanım ilk dəfə olaraq ürək sözlərini məhz evdəkilərə salamda deyəcək. 4 qız, 1 oğlan. Yəqin oğlunuzu hamısından çox istəyirsiniz, ha? Analar elə. Yox, ha. Qız da, oğlan da eynidir sizə. Eyni. Qonaqlar hazırlıqlı. Söz söhbətlər maraqlı. Əş bir toyumuz olsun, əş sonra baxarıq da. Bol musiqili. Evdəkilərə salam. Olub keçən zəmli günlərimin. Şənbə günü. Mən birini sevirəm, özüm demirəm. 18-15-də. Gidərim sən əsmər yarım, gəl siləm üstə durunam. Xəzərdə.